Abdullah Bülbül Abdullah oğlu Mingəçevir şəhərində yaşayıram. Mingəçevir şəhərində mən əkdiyim ağacları Mingəçevir şəhər İcra Hakimiyyəti İlham İsmayılov və Bələdiyyənin sədri Coşkun Abdullayev ağacları məhv etdilər. Nədəni? Mingəçevir şəhər bələdiyyəsinin sədri Coşkun Abdullayev öz qohumuna ayırdığı insanların ümumi istifadə etdiyi sahədən torpaq ayırıb və torpaq və mən əkdiyim ağaclar ona mane olur deyənə ağacları məhv edirlər. Xahiş edirəm, möhtərəm prezident, mənə köməkliyi edəsiniz. Yaşıllıqları məhv edirlər. Mingəçevir şəhərində məmurlar öz mənafelərini güdürlər. Xalqa xidmət etmirlər. Mən 2010-cu ildən torpaq növbəliyinə götürmüşəm. 2010-dan bəri məni get-gedə salırlar. Mənə torpaq ayırmırlar. Sizin fərmanınıza əsasən Qarabağ əhalilərinə və şəhid ailələrinə mənzil yaşayışının yaxşılaşdırılması üçün fərman imzalamışsınız. Amma Mingəçevir şəhər İcra Hakimiyyətinin başçısı İlham İsmayılov və bələdiyyəsinin sədri Coşkun Abdullayev mənə nə torpaq vermirlər. Amma əkdiyim ağaçları onlar ayırdığı torpaq sayəsində mane olur deyən ağaçları yaşıllığı məhv etdilər. Xahiş edirəm mənə köməkliyi edəsiniz. Ulu öndər Heydər Əliyev demişdi ki, yaşıllığı məhv etmək olmaz, qorumaq lazımdır. Amma Mingəçevirdə Mingəçevirin məmurları buna məhəl qoymurlar, əksinə məhv edirlər. Qarabağ əhalilərinə, şəhid ailələrinə hörmətlə yanaşmırlar. Qarabağ əhalinin əkdiyi ağacları məhv edirlər. Şəhid bulağının suyunu kəsirlər. Xahiş edirəm mənə köməkliyi edəsin, möhtərəm prezident. Kökünü kəsirlər baltayla. Bax. Kökünü kəsirlər. Hə, çəkirəm. Olduşunu və olduş ağacı. Baxın. Deyirlər ki, bu köhnə bu ağac çıxacaq. Ekologiya, bu da məmurlar. Baxın. Şəhərində şəhid bulağı bu gəzətlər. Baxın, bax, şəhid bulağının ətrafına bax. Suyu kəsiblər. Bax, baxın. Silahını çəkib qoyublar qırağa. Buradan bura calamırlar ki, şəhid bulağına su verir. Mənə deyir ki, mümkün deyil. Baxın, Şəhnəzarov, Hüseyin qulu, Şamil oğlu. Baxın. Bizim şəhidimiz. Budur Mingəçevirin hörməti. Məmurlar, İcra Hakimiyyətinin, bələdiyyəsinin. Hamısı öz... Budur hörmət. Budur hörmət, ha? Xalqa xidmət edirlər onlar. Baxın, möhtərəm kürsün. Bunlardan bir ölçü götürün. Müştah qolardan. Baxın, baxın. Görün mədirlər. Şəhid bulaqlar, görün. Bacı görmək. Şəhidə hörmət, Qarabağ əhalinə hörmət bunlar. Bunlar da bir ölçüsü götürün, xarş edilmək sizin rəyini. Şəhnazarov Hüseyin qulu, Şamil oğlu. 94-cü ildə şəhid oldu. Qəhrəmancasını şəhid oldu.